Düzgün dördbucaqlı prizmanın ümumiyyətlə oturacağı kvadratı və tərəfini 4 kök altda 2 verib. Qeyd edirəm 4 kök altda 2, 4 kök altda 2. O zaman ABCD kvadratının diaqonalını tapa bilərik. Kvadratın diaqonalını tapdıqda tərəfi kök altda 2-yə vurmaq lazımdır. 4 kök 2-ni kökə vursam olacaq 8. Bu da 4 bölünəcək. Və kvadratın diaqonalı bərabər olduğundan BD-nin də uzunluğu olacaq elə 8. Və digər tərəfdən şərtdə BD-C1 üçbucağının sahəsini 20 verib. Qeyd edirəm. Üçbucağın sahəsi tərəf və bu tərəfə çəkilmiş hündürlüyün hadisinin yarısına bərabərdir. Bu da olsun bizim hündürlük. Buna yazıram h. Həmin üçbucağın sahəsi 8 vurulsun h bölünsün 2 bərabərdir 20. 2-yə bölsəm 4, h bərabərdir 20 bölünsün 4, 5. Həmin hündürlüyü tapdım, burada 5-dir. Buna qırmızı ilə tündləşdirim. Deməli, bura 5-dir. Və bizdən soruşur həcmi. Və öncə bizə bu prizmanın hündürlüyü tapmaq lazımdır. Diqqət yetirin, buradakı üçbucağa. Onun xüsusi göstərəcəm. Buradakı üçbucağa diqqət yetirin. Hipotenuz 5, katet 4, digər kateti olacaq əslində 3. Hündürlüyü tapdıq. Və prizmanın həcmi V həcmi bərabərdir S oturacaq vurulsun H. Oturacaq da kvadrat. Kvadratın sahəsi olacaq 4 kök altda 2-nin kvadratı. Vurulsun H. H da 3'dür. O zaman bu da bərabərdir. 16 vur 2, yəni 32 vurulsun 3. Bərabər 96. Deməli, həmən prizmanın həcmi 96. Düzgün cavab B variantı.